Texnologiyanın sürətli inkişafı və istehsalatı tətbiqi üzümçülük və şərabçılıqda da özünü aydın göstərir. Ekoloji təmiz üzüm və şərabçılıq məhsullarının istehsalına xüsusi diqqət yetirilir. Üzüm antik mədəniyyətlərdən bəri becərilən bitkidir. Hazırda isə üzümçülük, bioloji, texnoloji və biznes anlayışının dəyişməsi nəticəsində ənənəvi üsullarla yanaşı müxtəlif yeni metodların istifadə edildiyi becərmə formasına keçib. Milli brendlərin inkişafına dəstək məqsədilə müxtəlif ekoloji coğrafi şəraitdə texniki üzüm sortları yetişdirilir. Həmçinin şərabların istehsalı istiqamətində müxtəlif texnoloji təlimatlar və göstəricilər hazırlanır. Mənim 1 hektar üzüm bağım var və orada mən çalışıram. Mehtabatda üstün müxtəssisləri mənə kömək edirlər, quru budamada, yaşıl budamada və dərmanda. Mənə köməkli göstərirlər. Üzümçülüyün elmi əsaslarla inkişafına töhfə vermək, istehsalçıların qarşılaşdıqları problemlərin həllinə kömək məqsədilə fermerlər üçün üzüm, agrotexnikası, agrokimyası və inteqrir mübarizə tədbirləri kitabı işıq üzü görüb. Üzümçülükdə dərmanlama sistemində biz yenilik tətbiq etmişik. Bir neçə kompleks mübarizə tədbirləri tətbiq etməklə böyük iqtisadi səmərəlilik əldə etmiş oluruq və bu da bütün bunlar kitabda öz əksini tapmışdır. Fermerlərə quraqlıq və suvarma suyunun qıtlığı şəraitində üzüm bağlarının becərilmə texnologiyası ilə bağlı dünya təcrübəsi təqdim edilir. Həmçinin yerli şərait nəzərə alınmaqla risklərin öhdəsindən gəlmələri üçün nə etmək lazım olduğu diqqətə çatdırılır. Biz fermerlərə üzüm istehsalına kömək etmək üçün institutun apardığı elmi tədqiqat nəticəsində yerli şəraitə uyğun olaraq əldə olunan nəticələrdən, o cümlədən də dünyada mövcud olan bu sahədə innovativ texnologiyaları, üzümün becərilməsi ilə bağlı texnologiyaları araşdırılır, ölkəyə introduksiya olunur və fermerlərə çatdırılır ki, biz istehsal prosesində fermerlərə kömək edə bilək ki, onlar istehsal prosesində risklərlə, ciddi risklərlə qarşılaşmasınlar. Kitabda 101-i süfrə, 25-i kişmiş və 64-ü texniki olmaqla 200 üzüm sortu haqqında məlumat verilib. Bu, fermer və üzüm istehsalçıları üçün sortların tanınması, becərilmə texnologiyası barədə məlumatları əlçatan edir. Rauf Məmmədov, Elşad Heydərov, ASTV Xəbər.